Bismillahirrahmanirrahim. Salam, aziz ve değerli izleyiciler. Her vaxtınız xeyirli olsun. Sizleri Ramazan ziyafeti verilişində hoş gördük. Çok uzatmak istemiyorum. Çünkü istedim değerli ustadın söhbətlerinden istifadə edək. Mən Novruz Bayramı münasibetiyle siz azizleri təbrik edirəm. Bugün de Ramazan ayının 8-ci günüdür. Nə xoş ki, iki bayram, iki xoş günlər bir-birinə qarışıbdır. Allah'tan arzu edirik bu günleri bizler için mübarək qərar versin ve mənəviyyatla bu günleri başa vuraq, Ramazan ayını başa vuraq. Mən bir daha Novruz bayramınızı təbrik edirəm. İmam Aleyhisselama gəlib deyirlər, bizim belə bir bayramımız var, adı Novruzdur. İmam deyir, bu bayramda nə edersiniz? Bu bayramın xüsusiyyəti nədir? İmama deyirlər ki, bu bayramda küsüllər barışar, qəlblərdən kinlər atılar. Sevinç, her tarafı sevinç, sevinç bürüyer. İnsanlar bir-birinə məhəbbət bəsləyər. İnsanlar gözəl libaslarını geyinər. Bir-birlərini ziyaret edərlər. Böyükləri ziyaret edərlər. Böyüklərə hörmət göstərərlər. Xüsusən bu günlərdə imam deyir, nə gözəl gündür. Kaş hər günümüz Novruz olardı. Bəli, kaş hər günümüz Novruz olardı. Küsürlər barışardı. Qəlblərdən kinlər atılardı. Böyüklər unudulmazdı. Hüccətül İslam Seyyid Mir Tosif Hüseynzadə studiyamızın qonağıdır. Gəlin birlikdə salamlayaq. Usta, salamun aleykum, xoş gəlmisiniz. Aleykum salam ve rahmetullah. Biz de öz növbəmizdə sizi ve Ramazan ziyafeti verilişini izleyen bütün əzizləri salamlayır ve bu Ramazan ayı münasibətiyle ve eyni zamanda da Novruz bayramları günləri münasibətiyle de təbrik edirik. Uca Allah'tan xeyirli, bərəkətli günlər keçirmələrini, sağlam, saf, səmimiyyət və huzur dolu günlər keçirmələrini uca Allah'tan diləyirik. Amin inşallah ustad. Ustad, Ramazan ayının artıq 8-ci günüdür. Mən bu mövzuyla istəyirəm ətrafında söhbət edəsiniz. Bəziləri elə düşünür ki, Ramazan ayı və oruç tutmaq fərdi bir ibadətdir və cəmiyyətin formalaşmasında və yaxud da ümumiyyətlə cəmiyyətdə müsbət və ya mənfi heç bir təsiri yoxdur. Yəni, cəmiyyətin formalaşmasında bir amil kimi çıxış etmir. Yəni, bir insan oruç tutursa, bu şəxs, həmin şəxsin özünə aiddir. Bunun cəmiyyətinə heç bir təsiri yoxdur. İstərdim bu barədə söhbət edərdiniz ki, Ramazan ayının ilahi cəmiyyətin formalaşmasında, Allahın istədiyi kimi bir cəmiyyətin formalaşmasında nə kimi rolu var? Bəli, bismillahirrahmanirrahim. İlk öncə onu qeyd edim ki, bəli, Ramazan ayı özünü tərbiyə ayı, nəfsini tərbiyə etmək olduğu üçün ilk baxışdan cəmiyyətin zehnində daha çox bu canlanır ki, bəli, bu ay fərdi ibadət növüdür, amma inşallah ki, biz toxunacaq, bu aydın olacaq ki, nəinki fərdi ibadət, bəlkə fərdi ibadətlə yanaşı, olduqca yüksək səviyyədə ictimai həyatı əhatə edən özəlliklərə də malikdir. Mövzumuz üstün sualının əsasında qeyd etmək olar ki, bundan ibarətdir ki, Ramazan ayı və ilahi cəmiyyət. Bəli. Deyərdik ki, bu veriliş fonunda, veriliş əsnasında bacardığımız qədər Ramazan ayının ilahi cəmiyyətin formalaşmasında, yəni Allah istəyən cəmiyyətin formalaşmasında necə rolu ola bilər, hansı təsirə malik ola bilər, bu haqda əziz izləyicilərimizi məlumatlandıraq Allah'ın izni ilə. İnşallah. Amma sualınız olsa, dayandıra bilərsiniz, xidmətinizdə var. Əgər izləyicilər sual verəndə, mən ünvanlayacağım sizə, bəli. Mövzuya giriş olaraq, mövzunu izah etməmişdən öncə giriş olaraq bunu qeyd edim ki, diqqət edək ki, insanlar bilsələr də, bilməsələr də, fərqində olsalar da, olmasalar da, bütün insanlar sahib olduqları dünya görüşü və ideologiyadan bunların həyat tərzi, daha doğrusu bu cürlüsə daha uyğundur. Bunların həyat tərzi və yaşayışları sahib olduqları dünya görüşü və ideologiyadan qaynaqlanır. Bəli. Və bu ideologiyanda çalışırlar ki, həmin sahib olduqları dünya görüşü istən fərq etmir hansı dünya görüşü olur olsun. Yaysınlar, tərviz etsinlər, təbliğ etdirsinlər. Bəli. Xüsusilə də bu dünya görüşünün baniləri, tə,
təsisçilərimi deyək, aparıcı qüvvələr ki var bu dünya görüşündən və yaxud da ideologiyada müəyyən mənada mənfəət aparırlar və yaxud da maraqları var, müsbət mənfi mənfəət dedikdə fəqət mənfi nəzərdə başa düşülməsin. Bunlar maraqlıdırlar ki, bu sahib olduqlar dünya görüşü cəmiyyətə yayılsın, aşlanılsın. Bu qanun ilahi dünya görüşündə də bu cürdür. Yəni, həm ilahi, tohidi dünya görüşünə sahib olan insanlar, həmçinin də aləmlərin yaradılış səbəbi, mənşəyi və eyni zamanda da tohid anlayışının həqiqətdə, reallıq aləmində, öz reallıq aləmdə, real aləmdə daha doğrusu, real aləmdə həqiqətini əks etdirən sonsuz, ehtiyatsız varlıq olan uca Allah da bu xüsusda maraqlıdır. Aha. Yəni, istəyir ki, o insanlar üçün yaşayış proqramı təyin edir ki, onun əsas məsələsinin parametrlərindən biri tohiddir. İlahi dünya görüşü insanlar arasında yayılsın və bunun üçün də 124 min peyğəmbər yollayıb, onun kənarında vəsilər yollayıb, bu uğurda mübarizə aparıblar, fədakarlıq göstəriblər. Amma yenə Allah, məsələn, bir peyğəmbər gəldi, bir vəsi gəldi, müəyyən mübarizə apardı, müəyyən miqdarda müvəffəq oldu, şəhid olur. Amma Allah bundan kifayətlənmir. Yeni peyğəmbər, yeni vəsillər, yeni insanlar və vəzifə bilir insanlara. Təbii ki, burada məqsəd nədir? Məqsəd bundan ibarət ki, Allahın məqsədi digər insanlar kimi mənfi mənada və yaxud da özünə görə olan mənfəət istək deyil ki, bundan ibarət ki, insanlar hər nə qədər dünya görüşü ilə tanış olsalar, ünsiyyət qura bilsələr, onun həqiqətinə vara bilsələr, həqiqi kamal yolunu seçə bilərlər, tuta bilərlər və buna görə də nəticədə saadətə daha çox insan saadətə yetişə bilər. Yəni, saadətin özəyini sağlam ideologiya təşkil edir. Bəli, saadətin özəyini, xoşbəxtliyin əsasını sağlam ideologiya, ki, bizim əqidəmiz bundan ibarət ki, sağlam ideologiya ən ideal düşüncə, ən ideal ideologiya Allah Təalanın yeryüzündə insanlar üçün təqdim etdiyi ideologiyadır, ilahi ideologiya, ilahi dünya görüşüdür. Mövzumuzun izahına gəldikdə isə bunları deyə bilərik. Hər şeydən öncə lazımdır ki, biz ilahi cəmiyyəti tərif edək. Görək ki, ilahi cəmiyyət nədir? İlahi cəmiyyət yəni, müxtəsər şəkildə, qısa şəkildə bu cür deyə bilərik ki, Allahın varlığına, onun aləmi yaratdığına və varlıq aləmində müstəqil təsirli qüvvə olmasına və insanların saadəti və xoşbəxtliyi üçün qanunlar təyin etdiyinə, yolladığına və bu qanunların izahı, bəyanı üçün nümayəndələr göndərdiyinə inanan cəmiyyət və bu əsasda, bu uğurda, bu proqram əsasında yaşayan cəmiyyətə ilahi cəmiyyət deyilir. Bəli. Bəs aydın olur bir mənada tərifdən ilahi cəmiyyət nədir və bir mənada da bu cəmiyyətin parametrləri. Başqa ifadələrlə şərtləri nədir, hansı şərtlərə sahib olmalılar, hansı xüsusiyyətlərə sahib olmalılar ilahi cəmiyyət ki, biz ona ilahi cəmiyyət deyə aydın olur. İlk parametr olaraq və yaxud da şərt olaraq, amil olaraq biz ilahi cəmiyyət üçün tohidi düşüncəni qeyd etməliyik. Bəli. Çünki tohidi dünya görüşü. Tək Allahlılıq dünya görüşünü qeyd etməliyik. Amma yəni bu Ramazan ayından qabaq da bu cürdə Allah ki ideoloji yolu, tohid anlayışını belə deyək də biz Allahın peyğəmbərləri vasitəsilə əldə edib insanlar, yəni xüsusilə müsəlmanlar. Bunun Ramazan ayının əlaqəsi nədir? Biz Ramazan ayında bayaq qədər mətnlər gəlib ki, Ramazan ayında oxunması tövsiyə olunur. Biz onlara müraciət etdikdə görürük ki, xüsusi diqqət mərkəzində olan mövzulardan biri də, amillərdən, səbəblərdən biri də tohid anlaşıdır. Tohid anlaşıdır. Yəni Allah və digər ifadə edəcək tohid düşüncəsidir. Təbii ki, Allah və onun fonunda tohid düşüncəsidir. İndi onların bəzilərini biz burada qeyd edək. Aydın olsun ki, izləyicilər də diqqətlə qulaq alsınlar ki, görsünlər ki, həqiqətən də Ramazan ayı nəinki fərdi ibadət, bəlkə fərdi ibadətlə yanaşı olduğu zaman mükəmməl şəkildə ictimai həyatı ehtiva edən xüsusiyyətlərə malikdir. Gündəlik namazlarda peyğəmbərdən nəql olunur. Gündəlik namazlardan sonra oxunması tövsiyə olunan hamımızda oxuyuruq. Tövsiyə olunan dua vardır, müştərək duadır. Ki onun əvvəllərində bir neçə misra qeyd etmişəm, onu diqqətə çatdırım. Bəli, buyurun.
Ya Ali, ya Azim, ya Gafur, ya Rahim, ente Rabbul Azim, ellezî leyse kemisli şey ve huves semî'ul besir. Baştan ağa tohid. Baştan ayağa tohid, buyurduğumuz kimi. Bəli. Büsbütün tohidden ibarettir. Bir Allah'a çağrış edir ki, o uzadır, əzəmətlidir, bağışlayandır və rəhimlidir. Yəni bir insan təsəvvür edin ki, həyatında belə bir qüdrət sahibinin varlığına inanarsa, onun həyatında necə müsbət mənada dəyişikliklər ola bilər və müsbət mənada cəmiyyətə təsirlər bağışlaya bilər. Və ən mühüm nöqtələr yerlərindən biri budur. Əntə Rabbul Azim. Sən əzəmətli idarəçisən, varlıq aləmini idarə edən ən əzəmətli idarəçilik sənə məxsusdur. Və sənin tavın bərabərin yoxdur. Bir mənada idarəçilik deyəndə mümkün insanların zehninə gəlsin ki, insanlar kimi idarə etmək zehninə gəlsin. Buna görə bəlkə də bu ifadə ki, ondan ardıca gəlir, bir növ o zehində olan o şübhələri aradan qaldırır. Allahın idarəçiliyi digər idarəçilikdən fərqlidir daha. Leysa kəmizli şey, onun bənzəri yoxdur. Onun bərabəri yoxdur, onun bənzəri yoxdur ki, nə isə ona oxşadaq, nə isə ona bənzədək. Bir Allahdır ki, hər şeyi xəlq edib və onlara varlıq aləmində müəyyən, ümumiyyətlə idarəçiliyi, tohidi dünya görüşündə fəqət və fəqət, yalnız və yalnız Allah'a məxsus. Ona görə mən tərifdə müstəqil qeydini gətirdim. Müstəqil idarəçilik fəqət və fəqət Allah'a məxsusdur. Onun fonunda hamısı şaqulu olaraq, hamısı Allah'ın izni iradəsi ilədir. İstər mənfi olsun, istər mənfi, müsbət. Yəni, mənfini mümkün başa düşsünlər, amma belə müsbəti mümkün başa düşsünlər ki, bəli, Allah Peyğəmbərə, imamlara izin verib, amma mənfi necə? Bu idarəçiliyi də Allaha qayıdır. Ümumi anlamda bəli, mütləq olaraq bəli. Bu mənadakı məsələ, bir komandir fərz edin siz ki, əsgərlər bir işlər görür, zabitlər, nə bilim, leytinatlar. Hamısı o komandirin adına yazılır. Əsil işin icazəsini verən ümumi mənada komandirdir. Mümkündür hansısa bir işçi, əskər, nə bilim, leytinat, zabit xətaya yol versin. İcazə var ümumi anlamda. Amma mənfi iş o komandirin ayağına yazılmır. Çünki komandir onunla doğru şəkildə, qanunlara uyğun şəkildə işləməyi, əskərlərlə davranmağı tələb etmişdir. Nəinki xətaya yol versin və yaxud da səhv, əks bir yəni qanunun, insanlığın əksinə bir addım atsın. Bəs ona görə Allaha bu insanlar ki, bəzən mənfi istiqamətdə idarəsiz gedirlər, o Allaha yazılmır. Allah ümumi şəkildə icazəsini verib və tüm müxtəlif səbəblər var, teoloji bəhslər var, buna ki, toxunmaq istəmirəm. Digər bir önəmli ibarələrdən biri iftidah duası da keçir. İftidah duası ümumiyyətlə büsbütün başdan ayağa tohid anlayışını, ilahi mərifətdən söhbət edir. Mövzu etibarilə demək olar ki, iki mövzu burada bəhs olunur, Vahid müəllim. Biri ilahi mərifət, yəni Allahı vəsf edir. İkinci isə təqribən zuhur və məhdəviyyətlə bağlıdır. Mənim toxunmaq istədiyim nöqtə daha çox ilahi mərifət, əlbəttə vaxt azlığından ötəri toxunub keçəcəyik. Bəli. Digər parametrlərdə istəyirəm ki, qısa da olsa toxunun. Bəli. İftitah duasını bildiyiniz kimi İmam Zaman Əleyhisselam şiələrinə, ikinci naibinə buyurub, onu öyrədib. Əlamə Məclisi də Zadul Məhad kitabında bunu zikr edir və digər alimlərimiz də buna toxunurlar. Elə iftitah adlanmasının da səbəblərindən biri bu cümlədə, bu duanın ilk cümləsində keçən kəlməyə görədir. Oxuyuram o kəlməni. Bəli, buyurun. Allahümme inni əftətihu sənaə bihamdikə. İlahi, sənə həmd ilə sitayişə başlayıram. Və əntə musəddidun lissəvabi bimənnikə. Bimənnikə, bəli. Bir halda ki, sən öz ehsanınla başqalarını doğru yolda möhkəm saxlayırsan. Baxın, başlanğıcı dua ki, sadə məsələn, sırf sadə bir, yəni onun əzəmətini azaltmaq istəmirəm. Elə ilkin baxışda nədir? Sadə bir şeydə bir şeylər oxuyacaqsan, bir şeylər tələffüz edəcəksən. Bu qədər sadə bir şeyi imam bu cür öyrədir şiəsinə ki, məsuliyyətli bir, böyük bir iş kimi. Sitayişə sənin adınla başlayıram. Yəni, səndən kömək alıram. Başlanğız
Bu son sensen. Bir manası budur. Sensen ki doğru yolda olanlara doğru yolda olmasına köməkli edən və doğru yolda qalmasına, möhkəm qalmalarına kömək sensən. Təsəvvür edirsiniz bu ifadələr necə də əzəmətli bir ifadələrdir. Arxasında böyük bir ideologiya yatır. Arxasında böyük bir mərifət, böyük bir ideologiya, böyük bir düşüncə yatır. Bəh. Ki, yəni bəndə bilməlidir ki, varlıq aləminin yaradıcısı odur. Bütün işlərində ona söykənməli, ona arxain olaraq işlərinə başlamalıdır. Ümumiyyət, ki, o işlər nə olsun? Həm doğru işin tapılmasında, doğru işin doğru yolda qərar tutması üçün, həm də doğru yolda möhkəm və davamlı qalması üçün. Bəli. Ümumiyyətlə, imamlarımız Səhifə-i Səccadiyyə kitabına da baxsaq, daim dualarla hansısa ideologiyaları öyrədiblər. Yəni, dua sadəcə münacat, Allahla danışmasa müşkilimi, problemimi Bəli. Həll eləsin. Bu cür yanaşmağa qoymayıblar imamlar. Bəli. Sanki bir ideologiya ilə Allahla danışmağa bizlərə tövsiyə ediblər. Böyük arxasında böyük, bəli. Bəli, arxasında böyük marif, böyük bir mərifət yatır ki. Hətta onları bir qanunlara da çevirmək olar. Bəli, kitaba bəli. Da çevirmək olar dəqiqən, onları. Dəqiqən, ki, onlardan, bəli. Şiyə məktəbinin, ki, Əlbeyt marifindən qaynaqlanır, mühim imtiyazlarından biri də bəli. Duaya xüsusi önəm verilməsidir ki, o da Əhl-i Beytin lütfü və bərəkət sayəsindədir. Dua mövzusunda bu sual bir növ, bu buyurduğunuz mətləb daha da aydınlaşacaq. Bəs buradan başlanğıcı Allahla başlayır. Sitayişə başlamaq istəyir. İmam bu cür olar ki, sitayişə Allahın həmdi ilə başlayır. Bəli. Ardıca, mən artıq ərəb cəsini oxumayayım ki, tüm vaxtımızı çoxalmasın. Bəli, bəli. Bundan sonra əminəm ki, güzəş və mehribanlıqda sən bütün mehribanlardan mehribansan. Cəzalandırma məqamında bütün cəzalandıranlardan sərtsən. Və böyüklük və əzəmət xüsusunda da sən bütün böyüklərdən və hakimlərdən üstünsən, böyüksən. Bəli. Yəni, bütün məsələlərdə Allahı görür və ən üstün formada. Ən üstün səviyyədə, ən yüksək səviyyədə orada istəyir ki, öz şiyələrinə, müsəlmanlara, onların fonunda bütün müsəlmanlara bunu çatdırsın ki, bütün işləri üzdə uca Allahı görün. Bütün işlərin doğruluğu və qalıcı olması ona bağlıdır. O hər şeydə ən üstünü onun təqdir etdiyidir, onun yazdığıdır. Bəli, bir nəfər bu cür görərsə, bunun harası fərdi ibadətdir. Bəli. Çünki bu düşüncə ilə rəhmətdən danışır. Yəni, Allah rəhimlidir, yəni nə? Mənası nədir? Biz ki, xəlifətullah olaraq Allah nümayəndəsiyik. Yəni, o rəhim sifətini özümüzdə icad edək, özümüzdə formalaşdıraq. Daha doğrusu bu cür desə daha uyğundur. O Allahın bizim vücudumuzda qoyduğu o rəhmət və digər müsbət sifətləri diri saxlayaq ki, cəmiyyətlə davranışda onu tətbiq edə bilək, onu icra edə bilək. Həks halda bu duaların, bu buyruqların, bu hədislərin bir anlamı olmur ki, əgər bizi o müsbət xüsusiyyətlərə, müsbət amallara doğru sövqləndirmirsə, bunun bir anlamı yoxdur. Bəli. Bu cür duaya baxmalı. Nəinki sırf, məsələn, münacat ağlamaq bəli. Kimi baxaq. Xeyr, ictimai həyatımızda təsir edici bir amil kimi görək. Və ardıcə maraqlıdır. Allahümmə əzintə li fi duaikə və məsələtikə. Və bu lütf ki, mən hal-hazırda səndən danışıram, razı niyaz edirəm, dua edirəm, sənin izninlə baş verir. Yəni, bütün gördüyüm işlər, bütün müsbət addımlar hamısı sənin lütfün sayəsindədir. Bəli. Ona görə deyək, əvvəl ki, doğru yolda möhkəm saxlayır. Başqala, sən özün, öz ehsanınla başqaları doğru yolda möhkəm saxlayırsan. Bəs bu da axırda, burada da deyir ki, dua etməyim, səndən istəməklərimin lütfi sənin özünə qayıdır. Sən bu icazəni, bu lütfi vermişsən. Bəs bunlardan aydın olur ki, Ramazan ayındakı bu qədər tohidi, yəni Allaha deyək də, Allah və onun fonunda tohidi düşüncəyə diqqət dəyər, özü Ramazan ayının tohidi cəmiyyətin formalaşmasında, ilahi cəmiyyətin formalaşmasında mühüm parametr olan, mühüm amil olan tohid düşüncəsinin inkişafına xidmət edir və bu da başdan ayağa ictimai
amil ictimai cəhətdir ki, hər birimiz bu cür baxmalıyıq. Mən düşünürəm ustad, bir cəmiyyətin fərdləri belə bir ideologiyaya sahib olsa, o cəmiyyət elə mükəmməl bir tərəqqi əldə edər. Bəli. Belə bir ideologiya ilə, belə bir Allaha qarşı Allah barəsində belə həyatlarında bir həyatlarında daim Allahı görə bilsinlər və Allahda olan müsbət xüsusiyyətləri öz həyatında tətbiq etməyi zəruri bilən bir cəmiyyət hər şey gözəl olar da, gülistanlıq olar da. Mən düşünürəm belə cəmiyyətlərdə boşanma azalar, bəlkə də yox həddinə çatar. Belə cəmiyyətdə cinayətlər azalar. Belə bir cəmiyyət həqiqətən də insanların arzuladığı bir cəmiyyətə çevrilər. Dəqiqən, Rahim müəllim, əgər keçmişə nəzər salsaq, biz boşanmaların az olduğunu görərik. Məxsusən İslam dünyasında. Hətta digər dinlərə mənsub olan cəmiyyətlərdə də. Nə qədər ki, dini düşüncə hakimdir, indi işimiz yoxdur. Burada bəziləri bundan mənfi istiqamətdə, bəzən bilməyərəkdən, bəzən bir sıra xurafatlar nöqtəyi nəzərindən yanlış istifadələr olub. Onlar qaçılmazdır bir həddə, onlar başa düşüləndir. Amma ümumilikdə götürəndə boşanmalar demək olar ki, sıfır həddində olub, çox az olub. Bu da onu göstərir ki, ilahi düşüncə, dini düşüncə əgər bir cəmiyyətə, bir ailəyə, onun fonunda cəmiyyətə hakim olarsa, təbii ki, bu boşanmalar az olar. Bir Allah ki, hədislərdə gəlib ki, boşanma Allahın boşanma mövzusu olanda, bir nəfər boşananda Allahın ərşi titrəyir. Bəli, talaq Allahın ərşini titrəyir. Bəli, əhsən, belə bir baxışla əgər biz baxsaq, ailələr bu cür məsələlərə baxsalar, istər kişi olsun, istər xanım, bəli, bu rahatçılıqla bu gün evlənir, sabah bir görürsən boşanır. Bu baş verə bilərmi? Bəli. Və cinayətlər də həmçinin o qəbildir. İnsan həyatı dəyərli olar. Dəqiqən, bəli, tamamilə doğrudur. İkinci parametrə istəyirəm toxunam. İkinci amil kimi Qur'an-ı Kerimi, yəni qanunlar toplusu olaraq, insanın dünya və ahirət saadətini təmin edən qanunlar toplusu olaraq Qur'an-ı Kerimi göstərmək olar. Təbii ki, tohidi dünya görüşü insanı tohidi dünya görüşü əsasında yaşamağa sövqləndirir, bir mənada tələb edir. Bunun üçün də qanunlar lazımdır. Allah da bunun üçün qanunlar yollayıb. Müqəddəs kitab ünvanında, Qur'an-ı Kerim ünvanında bir müqəddəs kitab yollayıb. Ki o qanunlar toplusudur. Qur'an-ı Kerimi, yəni Qur'an-ı Kerimin xüsusiyyəti nədir? Nədir Qur'an-ı Kerim? Necə təsir qoyur? Qur'an-ı Kerim tohidi yaşayış tərzini özündə əks etdirən olduqca mükəmməl bir kitabdır. Digər kitablarımız da var, məsumlardan buyurulub, kitabına salınıb. Amma bu vəhdi də birbaşa Allahın kəlamıdır. Tohidi yaşayış tərzini özündə əks etdirən ən üstün və ən uyğun kitabdır. Gərəkdir ki, nə olsun, bu nöqtəyə nəzərdən mən bunu ikinci, belə deyək, parametr olaraq, ilahi cəmiyyətin formalaşmasında ikinci parametr olaraq qeyd etmişəm. Özünə məxsus özəllikləri var ki, inşallah burada qeyd edəcək. Yəni, uca Allah, varlıq aləminin şah əsəri olan, varlığın şah əsəri olan insanın dünya və axirə saadətinin təminatında, təminatı üçün qanunlar toplusu olan bir Quran yollayıb, bir kitab yollayıb. O da Quran-ı Kerimdir. Əgər bir nəfər istəyirsə, əbədi saatə yetişsin, kəmala yetişsin ki, Allahın özüdür, mütləq kəmal, gərəkdir ki, onun buyurduğu qanunlar ki, Quran-ı Kerimdə ehtiva olunub, Quran-ı Kerimdə gəlmişdir, Quranı özü üçün əsas götürsün, öz həyatında daim diqqət mərkəzində saxlasın. Yəni, ilahi cəmiyyətin önəmli xüsusiyyətlərindən biri bu olmalı ki, Quran-ı Kerim onların daim müraciət etdikləri ünvan olmalıdır. Bəli. Həyatlarını ona uyğun tənzimləməlidir. Əks təqdirdə ad nə çox İslam olsun, müsəlman olsun bir faydası yoxdur, bir fayda vermir. Ustad, 2 dəqiqə qalıbdır. İstəyirəm bu 2 dəqiqədə bu məsələni buyurasınız. Mənə çox maraqlıdır. İnsanlar adi bir telefon alır. Telefon alan kimi birbaşa telefonun özündən tez onun kitabçasına tərəf gedir. Kitabçasını götürür. Televizor alır, kitabçasına baxır. Hər nə alır, xırda bir elektron əşya olan kimi onun kitabçasına baxır ki, nə badə bunu yanlış istifadə edərəm. Səhv istifadə edərəm, xarab olar. Adi bir elektron əşyaya qarşı bu qədər həssas olan insan özünə qarşı, özü kimi mükəmməl bir varlığa qarşı laqeyddir.
Kur'an da onun istifade kitabıdır. Bəli, təəssüflər olsun ki, bu belədir. Bunun müxtəlif səbəbləri ola bilər. Ən mühüm səbəblərindən biri də budur ki, uca Allah insanı ixtiyarı bir varlıq, ixtiyar Bəli. Sahibi olaraq yaradıb. Çünki istəmir insan bir robot kimi gəlsin, Bəli. onun buyruqlarına əməl etsin. O zaman bir dəyər kəsb eləmir. İnsanın elə mələkdən də üstün olmasının səbəbi ondadır ki, bütün nəfs insanda bir bəzən bir çox hallarda pisliyə doğru sövq etdirir. Sövq etdirir, insanı Bəli. Təhrik edir. Bəli. O insan mələkdən üstün olur ki, o bu mübarizədə nəfsinə yox deyə bilir və zahirən də təbiətinə çox uyğun gəlir bu şeylər, çox xoş gəlir insana. Bəli. O şeylər ki, bəzən də hamısı heç haram deyil, bəzən də halal olur. Allah bəzi məhdudiyyətlər qoyur. Məsələn, yeməyin özü halal qidalardan bir problemi yoxdur. Amma deyir ki, doymamışdan süfrədən dur. Bəh, bəh. Hünər istəyir ki, durasan. Durasan. Bu artıq ilahi, belə deyə də, düşüncənin insanın vücudunda daha çox inkişaf etməsini göstərir. Çox insanlar hətta namaz qılsalar da Bəli. Bir mənada aşağı mərhələdədir. Amma bəziləri bir miqdar da yuxarı gedir. Bəli. Yüksək səviyyədə. Yəni o halal bir şeydən də Bəli. Allaha doğru inkişafda istifadə edir. Xüsusən də Ramazanın rəngarəng süfrələri. Bəli, əhsən. Əksər evlərdə bir neçə cür yeməklər bişir. Kifayət qədər fərqli-fərqli qidalar, yeməklər qoyulur. Hünər budur ki, Ramazan ayını doğru başa düşmək Bəli. Budur ki, təbii ki, o miqdarında istifadə eləməlisən ki, eləməlisən ki, zəifləməyəsən. Zəifləməyəsən. Amma bəzən müşahidə edirik ki, o qədər yeyirsən ki, bəzən bəziləri müşahidə edir də insan yerindən qalxa bilmir. Bəli. Allah evi düşsün. 10 saatdir ki, sən nəfslə mübarizə aparmış bir insan. Necə olur? Yarım saatin içində sən nəfsinə güc gələ bilmirsən. Miqdarında ya da həm cismiyə ziyandır, həm bir mənada mənəviyyətə ziyandır. Sonra da ağrıdan gecə yata bilmir. Bəli. Ustad, vaxtımız artıq bitibdi. Bakı vaxtı ilə azan vaxtıdır. Bəli. Əgər mətləbiniz yoxdursa, bizim üçün də, əziz izləyicilər üçün də dua edərdiniz. Bəli, çox da intizarda saxlamayaq izləyicilərimizi. Xülasələşdirim bu mətləbi. Ramazan ayı fəqət fərdi ibadət növü deyil. Bəlkə fərdi ibadətlə yanaşı ictimai ibadət növüdür. Özü də çox mükəmməl səviyyədə Allah bu Ramazan ayı ilə bağlı gələn dini mətnlərdə anlaşılan, oxuduqlarımız əsasən anlaşılan bundan ibarət ki, Allah burada məqsədli şəkildə ilahi bir cəmiyyət formalaşdırmaq istəyir və bu da bir təbiidir. Və bu ilahi cəmiyyətin əsas parametrlərindən biri tohid oldu ki, müəyyən mənada izah etdi. İkincisi Qurani Kərimdir. İndi izah edə bilmədi. Üçüncüsü duadı, amma niyə görə duadı artıq qaldı. Qurani Kərimin özündə də niyə görə Qurani Kərim seçdim? Olduqca möhtəşəm ilahi qanunlar Qurani Kərimdə əksini tapıb ki, əgər cəmiyyət olaraq riayət edərsə həyatları gözəlləşər. İnşallah. Çox gözəl bir Allah bəyənən həyat yaşayarlar. İnşallah. Uca Allahdan əzizlərin, oruç tutan əzizlərin borclarının qəbul olmasını, itaət və abidlərin qəbul olmasını Amin, istəyirik xüsusilə Fələstin xalqının tezliklə Amin, bu müsibətlərdən, bu bəlalardan xilas olmasını arzu edirik. Uca Allahdan istəyirik. Və salamu aleykum və rahmetullahi və bərəkatuhu. Çox sağ olun. Bəli, əziz izləyicilər, bugünkü belişimizin də sonuna gəldi. Dəyərli Ustad Mirtosif Hüseynzadə, Hüseyin Zadə, Mirtosif Hüseyin Zadə bizim studiyamızın qonağı idi. Mən çox uzatmadan sizləri də Allaha tapşırıram. İnşallah ki, bugün və bundan əvvəl tutduğumuz və bundan sonra tutacağımız oruçları Allah bizdən mükəmməl, gözəl şəkildə qəbul etsin. Sizləri Allaha tapşırıram. Gələn görüşlərə qədər sağ olun, salamat qalın.